Erməni mediasının verdiyi məlumata görə, ermənilər Şuşa şəhərindəki Gövhər Ağa məscidinin təmiri bərpasından sonra açılış mərasimi keçiriblər. Qeyd edilir ki, İranın Pars Saman Rahan memarlıq şirkətinin iştirakı və erməni əsirli Rusiya biznesmeni Ruben Vardanyanın İdeya fondunun maliyyə yardımı ilə aparılan dırnaqarası təmir işlərindən sonra ermənilər 1883-cü ildə ərsiyə gələn Yuxarı Gövhər Ağa məscidini İran memarlığının nümunəsi olaraq təqdim ediblər. Qondarma qurumun başçısı Bakır Sahakyanın iştirakı ilə keçirilən tədbirdə sərsəm iddialar səsləndirilir. Stat. İran İslam Respublikasında bizim monastır və kilsələr qorunur. Biz də Arsaq ərazisində həmçinin Şuşada İran mədəniyyəti abidələrinin bərpası ilə məşğul oluruq. Bu, İran erməni dostluğunun bariz nümunəsidir. Statın sonu. Rəsmi Bakı bir neçə gün öncə ermənilərin bu tarixi saxtalaşdırmaq cəhdinə icraz edib. Maraqlıdır ki, Azərbaycan işğal altında olan şəhərində dırnaq arası təmir olunan məsirin İran-Ermənistan Elm və Mədəniyyət Mərkəzi kimi fəaliyyət göstərəcəyinə dair xəbər verilir. Amma açılışda bir nəfər də olsun İran nümayəndəsi olmayıb. Əgər bu növbəti erməni təxribatı deyilsə, onda İran dövləti niyə buna etiraz etmir? Politoloq Nəzakət Məmmadova söylənən fikirlərlə bağlı Bakı xəbəri açıqlamasında bildirib ki, məscidin təmiri İranın Ermənistanın işğalçılıq siyasətinə dəstək verməsinin növbəti təzahürüdür. Bu, tamamilə qanunsuz bir addımdır. Ermənistanın bu əməlinə İranın göz yumması onu da bu qanunsuzluğa ortaq etmiş olur. İşğal olunmuş Azərbaycan torpaqlarında yerləşən tarixi abidənin işğalçılar tərəfindən təmir olunmasına İran mütləq şəkildə etiraz etməli idi. Digər tərəfdən, İran UNESCO təşkilatının müsəlman üzvü olaraq Ermənistanın Qarabağdakı müsəlman tarixi abidələrinə qarşı barbarlıq əməli baş verən zaman etirazını bildirməli idi. Lakin görünür ki, bütün bunlar İrana sərf edir. Üstəlik, həmin abidəni İran şirkətinin təmir etdiyi bildirilir. İran tərəfi isə güya bundan xəbərsiz olduğunu bildirir. Halbuki İran çox güclü kəşfiyyatı olan ölkədir və istər ölkədə, istər ölkə xaricində fəaliyyət göstərən şirkətlərin fəaliyyəti barədə həmişə müfəssəl məlumatlara malik olur. Həmin abidə İran-Ermənistan Mədəniyyət Mərkəzi kimi fəaliyyət göstərəcəksə, bu birbaşa İran xüsusi xidmət orqanlarının nəzarəti altında olması deməkdir. Çünki bir qayda olaraq dünyada mədəniyyət mərkəzləri xüsusi xidmət orqanlarının nəzarətində olur. Bu baxımdan həmin məscidin İran xüsusi xidmət orqanlarının Azərbaycan işğal olunmuş ərazilərində fəaliyyət göstərən örtük təşkilatı olacağı şübhə doğurmur. Hesab edirəm ki, İranın Pars Saman Cahan şirkəti haqda beynəlxalq hüquqi məsuliyyət yaradan tədbirlər görülməlidir. UNESCO təşkilatında İranın məsuliyyəti məsələsi qaldırılmalıdır. Abidənin restorasiyasında iştirak edən əcnəbi vətəndaşları Xarici İşlər Nazirliyi arzu olunmaz şəxslər siyasına daxil etməlidir. Məlumata görə İrandan 12 nəfər, habelə İtaliyadan olan mütəxəssis məscidin bərpasında iştirak edir.